Salam, hər vaxtınız xeyir. Etibarlı xəbərin doğru ünvanı ATV xəbərin saat 10 olan buraxılışını təqdim edirik. Studiyada Cavid Sadıqovdur. Almaniyada Azərbaycan və Ermənistan arasında danışıqların növbəti raundu gözlənir. Xarici İşlər Nazirlərinin sülh və dövlətlərarası münasibətlərin qurulması haqqında iki tərəfli saziş layihəsi üzrə danışıqlar baş tutacaq. Xarici İşlər Naziri Ceyhun Bayramov artıq Almaniyadadır. Onun bu ölkənin rəsmi şəxsləri ilə də görüşləri nəzərdə tutulub. İllər sonra doğma el obaya qovuşmaq onların ən böyük arzusuydu. Bugün həmin arzu gerçəkləşir. Daha bir qrup Laçınlı doğma Laçına qayıdır. Oradan pis gündə çıxmışdıq. Allaha min şükür, indi evimizə qayıdırıq. Allah şəhidlərimizə rəhmət eləsin. Onların sayəsində biz bu gözəl hissləri yaşayırıq. Orada uşaqlarımı böyütmüşəm, məktəbə göndərmişəm, tikililər tikmişik. İndi hökumətimiz də bərpa eləyib, gedirik yaşamaq. Şəkər xanımın səsindəki həyəcanı hiss etməmək mümkün deyil. Kövrək gözlərində sevinç, qürur, biraz da kədər sezilir. Axı o, bugün öz evinə, el obasına, dədə-baba torpağına 32 ildən sonra yenidən qayıdır. Bu mərhələdə Laçın şəhərinə daha 20 ailə, 78 nəfər, Zabux kəndinə isə 4 ailə, 11 nəfər köçürülür. Gözəl gündür, bundan gözəl gün yoxdur. 32 ildən ayrılıqdan sonra nəhayət ki, Laçında yaşayasıyıq. Köhnə Laçından əsər aləmət var. Laçın İsveçrə, Şveçariya, gözəl, o qədər gözəldir. Onlar yenidən qurulan Laçın şəhərinə, Zabux kəndinə yaşamağa və yaşatmağa qayıdırlar. Azərbaycan tarixində çiçəklənən devrin yaşayır. Bu devrə bugünə kim sevinməz? Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Analarına səbir versin. Şəhidlər ölmür, əbədi yaşayır. Bəli, şəhidlər ölmür. Onlar bu gülən üzlərdə, bu sevinç dolu gözlərdə əbədi yaşayacaqlar. Rəhilə Rafiq qızı Kəmran Soduyev, ATV Xəbər. Xocalı ədalət. Okeanın o tayında da Xocalı soyqırımının 32-ci il dönümündə dünyaya bu çağırış olub. Amerika Birləşmiş Ştatlarında Xocalı soyqırımı ilə bağlı silsilə anın tədbirləri keçirilib. Do not forget Xocalı genocide. Do not forget Xocalı genocide. Xocalı soyqırımının 32-ci il dönümündə Vaşinqtondakı Ermənistan səfirliyi qarşısında Azərbaycan və Türkiyə icmasının nümayəndələri aksiya keçirdilər. Aksiyada Xocalıya ədalət şüarı səsləndirildi. Ermənilərin qətlamını Azərbaycanlılar bizim topraqlarımız işqaldan qurtarılsa da, bu qətlamı biz unutmayacaq. Dünya bilməlidir, Azərbaycan sülh istəyir. Azərbaycan istəyir, tamam qonşularını sülhüdə yaşasın. Vaşinqtonda yerləşən Amerika-Azərbaycan Ticaret Palatasında da ölkəmizin Vaşinqtondakı səfirliyi tərəfindən Xocalı qurbanları anıldı. Səfir Xəzər İbrahim çıxışında bildirdi ki, bugün ölkəmizin tarixində qanlı bir səhifə olmasına baxmayaraq, Azərbaycan xalqı şəhidlərimizin xatirəsini qürurla yaşadaraq dövlətimizin daha da güclənməsinə nail olacaq. Prezident İlham Əliyevin çıxışına istinad edən səfir Xocalıda baş verənləri unutmayacağımızı və soyqırma aktında iştirak etmiş hər kəsin törətdiyi cinayətə görə cavab verəcəyini vurğuladı. New York'ta yerleşen Türk evinde de buradaki Azerbaycan'da ve Türkiye icması eləcə də Türk dilli ölkələrin BMT yanında daimi nümayəndəçilərinin əməkdaşları tərəfindən Xocalı soyqırımının qurbanları anılır. Bir sıra milli parlamentlər, beynəlxalq təşkilatlar, tanınmış hüquqşünaslar, jurnalistlər, hüquq müdafiəçiləri və qeyri-hökumət təşkilatları Xocalıdakı qətliamı, soyqırımı və ya insanlığa qarşı cinayət kimi tanıyır. Buna baxmayaraq, Ermənistan Xocalı soyqırımının və çoxsaylı digər hərbi cinayətlərin günahkarlarını məsuliyyətə cəlb etməkdən imtina eləyir. Azərbaycanın BMT yanında daimi nümayəndəsi Yaşar Əliyev anım mərasimində çıxışı zamanı belə dedi. Çıxışlarda Xocalı şəhidlərinin qanının yerdə qalmadığı, torpaqlarımızın düşmən tapdağından azad edilməsi isə sevinclə vurğulandı. Biz bir gecədə baş verən o faciəni bütün dünyaya çatdırmaq üçün Amerikaya gəldiyimiz ilk günlərdən Erməni səfirliyi önündə hər zaman 26 fevral günündə aksiyalar keçirtmişik. İndi isə artıq bizim aksiyalarımızın yönü dəyişilmişdir. Biz artıq başqa tədbirlərlə Xocalı faciəsini yaddan çıxartmamaq üçün, yaddan çıxartdırmamaq üçün əlimizdən gələni edirik.
Tədbirin bədii hissəsində gənc musiqiçi, Dresden Simfonik Orkestrinin solisti və Norveç Musiqiçilər Birliyinin üzvü, kamançı ifaçısı Şəbnəm Hüseyin Xocalı soyqırımı şəhidlərinin xatirəsinə İtihaf adlı konsert proqramı ilə çıxış etdi. Gecədə Xocalıdan bəhs edən incəsənət əsərlərinin nümayişi də maraqla qarşılandı. BMT-nin qarşısındakı parkda da Xocalı soyqırımını əks etdirən fotosərgi keçirildi. Burada Azərbaycan icmasının üzvləri şəhər sakinlərinə soyqırımı haqqında məlumat verdilər. Amerika Birleşmiş Ştatlarında Xocalı soyqırımının 32-ci il dönümü ilə bağlı anım tədbirlərindən biri də ABŞ-nin əsas siyasi və mədəniyyət mərkəzlərindən biri olan Chicago şəhərində keçirilir. Anım tədbiri Xocalı mirası, xatirələr və hədəflər arasında körpü adlı konfransla davam etdirildi. Holokost Muzeyi və Təhsil Mərkəzində baş tutan konfransda Xocalı soyqırımının baş verdiyi siyasi mənzərə, soyqırımının işıqlandırılmasının beynəlxalq aspektləri və Qarabağ münaqişəsini qüdrətli Azərbaycanın həll etməsindən danışıldı. Bu bizim üçün önəmli bir tədbir idi. Çünki anı mərasimi sırf olaraq Holokost Muzeyi də Xocalı soyqırımını o yüksək səviyyəyə çatdırmaq, Amerika vətəndaşı dünyaya bunu çatdırmaq, qeyd etmək ki, Xocalı soyqırımı bizim üçün çox önəmlidir və biz bunu bütün dünyaya işıqlandırmalı və hər kəs bilməlidir ki, bu qətliam necə baş verib və bunun günahkarları kimlərdir. Mənə görə bu bir həqiqətdir. Bu sənədləşdirilib və cəmi 30 il əvvəl ermənilər günahsız dinç azərbaycanlıları qətlə yetiriblər. Bundan isə dünyanın xəbəri yoxdur. Bizim azərbaycanlıların bundan xəbəri var. Amma nə vaxt Azərbaycan bu haqda danışsa, dünya bunu bir növ təbliğat kimi qəbul edir. Beləliklə, biz dünyanın hər yerində təəssürat yaratmalıyıq ki, türkləri soyqırımında ittiham edən ermənilər özləri dəhşətli qətliamlarda günahkardılar. Bu dünyada xeyir və ya şər üzərində monopoliya yoxdur. O qara günlərin şahidi kimi bütün Azərbaycan xalqını, Azərbaycan əskərini, Azərbaycan prezidentinə baş əymək istəyirəm. Xüsusi bir gündür, çünki nəhayət ədalət gəldi. İndi Xocalının kütləvi qırğın yerlərinə gül dəstələri düzülür. Bilirsiniz, dünya hələ də kordur, hansısa revanşist erməni qüvvələrini, bəzi millətçi qüvvələri dəstəkləyir. Mən bugün təkrar etdim ki, Ermənistan törətdiyi vəhşiliklərə görə peşman olmalı, Azərbaycandan üzr istəməli və bunu edəndə yeni səhifə vərəqləməlidir. Texas ştatının Houston şəhərində də Xocalı qurbanları anıldı. Anım mərasimi Houston-Bakı Qardaş Şəhərlər Assosiasiyası və Houstondakı Azərbaycan Mərkəzi tərəfindən təşkil edilmişdi. Diasporadan İş üzrə Dövlət Komitəsi və ölkəmizin Amerika Birləşmiş Ştatlarındakı səfirliyinin nümayəndələrinin də iştirak etdiyi tədbirdə Texas ştatının Nümayəndələr Palatasının üzvü Carvis Johnson Xocalı soyqırımı kimi faciələrin bir daha yaşanmaması üçün gələcək nəsillərin sülh içərisində böyüməsinin vacibliyini vurğuladı. Nemət Əkbərli, Mümtaz Xəlilzadə, Azərbaycan Televiziyasının Amerika Bürosu. Xocalı soyqırımı qurbanları Təbrizdə də anılıb. Xocalı soyqırımının 32-ci il dönümü ilə əlaqədar təşkil olunan tədbirdə baş konsul Əliyan Nağhüseynov bildirib ki, Xocalı şəhidlərinin əziz xatirəsi Azərbaycanın ərazi bütövlüyünün və suverenliyinin tam bərpası şəraitində anılır. O da vurğulanıb ki, 32 il əvvəl törədilən bəşəri cinayətin dünya birliyi tərəfindən soyqırımı aktı kimi qəbul olunması istiqamətində Xocalıya ədalət beynəlxalq məlumatlandırma kampaniyası çərçivəsində böyük işlər görülüb. Xocalıya ədalət beynəlxalq maarifləndirmə kampaniyası çərçivəsində Meksika, Kolumbiya və Perunun paytaxt şəhərləri, Mexiko, Bogota və Limanın mərkəzi küçələrində yerləşən lövhələrdə Xocalıya ədalət çağırışları əks olunub. Lövhələrdə Xocalı soyqırımı qurbanlarının xatirəsinə ucaldılan abidənin təsviri, Xocalı soyqırımı 32 il. Xatırlayırıq, Azərbaycana qarşı cinayət şüarları və Xocalıya ədalət kampaniyasının rəsmi internet səhifəsi təsvir olunub. Şəhər sakinləri lövhələrdə yer alan Xocalıya ədalət kampaniyasının rəsmi internet səhifəsinə daxil olaraq soyqırım haqda ətraflı məlumat əldə edə bilir. Elektron lövhələr hələ bir neçə gündə nümayiş etdiriləcək. Hörmətli tamaşaçılar, keçid alırıq xarici xəbərlərə. Amerika Birləşmiş Ştatları Qəzza zolağında döyüşlərə 6 həftə edək fasilə veriləcəyinə ümid edir. Bu barədə Ağ Evin Milli Təhlükəsi üzrə nümayəndəsi John Kirby jurnalistlərə açıqlamasında məlumat verib. Onun fikrincə, tərəflər uzun müddətli humanitar fasiləyə razılaşsalar, bu münaqişəyə son qoyulması istiqamətində daha yaxşı yanaşmaya yol aça bilər.
Biz döyüşlərdə uzun müddətli fasiləyə nail olunacağına ümid edirik. Bu, bizə imkan verərdi ki, bir neçə həftə ərzində, ümidvaram ki, 6 həftəyə qədər döyüşlər getməsin. Biz bütün girovları azad edək, humanitar yardımı artıra bilək. Bu, eyni zamanda ona görə vacibdir ki, daha çox mülki şəxsin həlak olmaması və mülki infrastruktura ziyan dəyməməsi üçün döyüşləri dayandırmağa imkan verər. Amerika Birləşmiş Ştatları və koalisiya Yəməndə Husilərin mövqelərinə növbəti dəfə zərbələr endirib. Amerika Birləşmiş Ştatları Silahlı Qüvvələrinin Mərkəzi Komandanlığına yaydığı məlumata görə Qırmızı Dənizdə Husilərə məxsus 5 pilotsuz uçuş aparatı vurulub. Qeyd edilir ki, dronlar Yəmənin Husilərin nəzarətində olan rayonlarından buraxılıb. Mərkəzi Komandanlıq pilotsuz uçuş aparatlarının regionda ticarət gəmiləri və koalisiyaya məxsus gəmilər üçün təhlükə törətdiyini bildirir. Fransanın Xarici İşlər Naziri Stéphane Séjourné, Prezident Emmanuel Macronun Ukraynaya qarşı Ukraynaya qoşun göndərməklə bağlı bəyanatına aydınlıq gətirib, belə ki, parlamentdə çıxış edən diplomat Fransalı hərbçilərin Ukraynada qeyri-döyüş əməliyyatlarına cəlb oluna biləcəyini vurğulayıb. Onun sözlərinə görə həmin qüvvələr Ukraynada mina təmizləmə, kiber hücumlardan müdafiə və silah istehsalına töhfə verə bilər. Nazir deyib ki, Macronun ideyası müzakirə olunmaq üçün irəli sürülüb və Ukraynaya qoşun göndərilmə ilə bağlı konkret plan yoxdur. Macron bir neçə gün əvvəl Avropa ölkələrinin Ukraynaya qoşun göndərməsinin istisna olmadığını bəyan etsə də, Paris konferansına təmsil olunan dövlətlərin əksəriyyəti onun sözlərini təkzib edib. Amerika Birləşmiş Ştatları bu il F-16 qırıcılarını Ukraynaya göndərəcək. Bunu Pentagonun mətbuat katibi Patrick Ryder keçirdiyi briefingdə deyib. O qırıcıların Ukraynaya çatdırılmasının dəqiq vaxtını isə bildirməyib. Avropada fermerlərin etirazları səngimir. Slovakiya ilə sərhədi bağlayan Polşalı fermerlər paytaxt Varşavada əvvəl parlament, sonra baş nazirin ofisi qarşısında izdiham nümayiş etdirilir. İxtişaşlarla müşahidə olunan aksiyada 10 minlərlə insan iştirak edib. Avropa İttifaqının aqrar siyasətini tənqid edən fermerlər ucuz idxalın qarşısının alınmasını və sərhədə nəzarətin gücləndirilməsini tələb ediblər. Oxşar problemlərdən şikayətlənən ispan fermerlər isə Fransa ilə sərhəddə nəqliyyatın hərəkətini iflic edib. Kataloniyadan bir qrup etirazçı Mərakeşdən idxal olunan məhsulları yerə tökərək yararsız vəziyyətə salıb. Avropa Parlamenti İttifaq ölkələrini cənginə alan fermer üsyanı fonunda mübahisəli qanun layihəsini təsdiqləyib. Parlamentarilərdən 329-u ətraf mühitin bərpasını nəzərdə tutan layihənin lehinə, 275-i isə əleyhinə səs verib. Yeni qanun Avropa İttifaqı ölkələrindən 2030-cu ilə qədər ərazilərinin 20%-ində təbiətin bərpasını tələb edir. Qərara qarşı çıxan Avropa Xalq Partiyasının üzvləri bunun kənd təsərrüfatında bürokratik maneələrə daha da artıracağından və fermer üsyanı alovlandıracağından narahatdırlar. Qanun layihəsi qüvvəyə minməzdən əvvəl ittifaq ölkələri tərəfindən təsdiqlənməlidir. Ermənistanın sabiq prezidenti Robert Köçəryanın oğlu Levon Köçəryan növbəti dəfə məhkəməyə çıxarılıb. Parlamentdə təmsil olunan müxalif Hayastan blokunun sədr müavini Köçəryan məhkəmədə ittihamlarla razılaşmayıb. Paşinyan hökumətinin onun ailəsinə qarşı siyasi təqibləri davam etdirdiyini bildirib. Xatırladaq ki, Levon Köçəryan 2023-cü ildə İrəvanda baş verən kütləvi ixtişaşlar zamanı gəncləri meydana çıxmağa çağırış etməkdə və polisə müqavimət göstərməkdə şübhəli bilinir. O, həmin toqquşmalarda xəsarət alan polis əməkdaşlarının apellyasiya şikayətindən sonra həbs edilib. Nigeriyanın cənub-şərqindəki Anambra ştatında inşa edilməkdə olan ticarət mərkəzi çöküb. Hadisə nəticəsində azı 6 nəfər həlak olub, 20-dən çox adam xəsarət alıb. Dağıntılar altında qalanlar var. Neft istehsalçısı Nigeriya Afrikanın ən böyük iqtisadiyyatına sahibdir. Lakin keyfiyyətsiz inşaat materialları və təhlükəsizlik normalarına riayət olunmaması bu ölkədə vaxtaşırı bina çökümlərinə yol açır. Hörmətli tamaşaçılar, yenidən efrimizi yerli xəbərlərlə davam etdiririk. Zaqatalada narkotik satan şəxs saxlanılıb. Gəncə şəhər sakini Mövsüm İskəndərovun əcnəbi narkotacirlərlə əri bir olaraq narkotik vasitələr satdığı müəyyənləşib. Ondan 2 kilograma yaxın marixuana, tiryək, heroin aşkar edilib. Faktla bağlı cinayət işi başlanılıb, əməliyyat istintaq tədbirləri davam etdirilir.
Göranboyda isə fərdi yaşayış evində uğurluq olub. Polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində evdən ümumi dəyəri 8000 manat olan cehizli əşyaları uğurlamaqda şübhəli bilinən Səlim Mehracov saxlanılıb. Dindirilmə zamanı rayon sakini törətdiyi cinayət əməlini etiraf edib. O uğurladığı əşyaların bir qismini satdığını bildirib. Bugün Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinin 18 yaşı tamam olur. Ölkənin ən vacib qaynar xəttlərindən biridir. Bəs bu çağrı mərkəzi ilə bağlı hansı yeniliklər var? Bu barədə hazırda mərkəzdə olan əməkdaşımız Ayşən Cümüşüdova bizə birbaşa bağlantıda məlumat verəcək. Ayşən, buyurun, söz sizlədir, siz efirdəsiniz. Salam Cavid. Bəli, biz hazırda Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xətt mərkəzindəyik. Bugün bu mərkəzin 18 yaşı tamam olur. Bu mərkəz 18 ildir ki, ölkədə baş verən ən son fövqəladə təxirə salınmaz problemləri, zəngləri qəbul edirlər və anındaca elə yerindəcə problemlərin həlli üçün zənglər digər ərazilərə yönləndirilir, qurumlara yönləndirilir. Ümumiyyətlə, mərkəz haqqında bizə daha ətraflı məlumatı ilə böhran vəziyyətlərində idarə Mərkəzinin rəis müavini Əsmər Salamova məlumat verəcək. Buyurun, Əsmər xanım, mərkəz haqqında, heyət haqqında, 18 yaşınız haqqında bizə daha ətraflı məlumat verin. Sabahınız xeyir olsun. Biz sizinlə xilas etmənin başladığı yerdəyik. Bura 112 qaynar telefon xəttinin dispetçer operator heyətinin iş zalıdır. Bildiyiniz kimi 112 qaynar telefon xətti Fövqəladə Hallar Nazirliyinin qaynar xəttidir. Qaynar xətt 2006-cı ildən fəaliyyət göstərir və biz artıq Nazirliyin qaynar xətti olmaqla yanaşı, eyni zamanda Respublika ərazisində xilas etmə, xilas nömrəsi kimi də tanınırıq. Gün ərzində biz çox sayılı zənglər qəbul edirik və bu zəngləri anında cavablandırılmasını, aidiyyəti üzrə yönləndirilməsini təmin edirik. Əsmər xanım, elə zənglərdən söz düşmüşkən, gün ərzində nə qədər zəng qəbul olunur və bu zənglərin nə qədərinə həmin anındaca, yerindəcə cavab verilir və yaxud da bildiyimiz qədərlərdə 112 qaynar xəttinə eyni zamanda digər xətlərə də yanlış zənglər də gəlir, yalançı zənglər də gəlir. Bu haqda da bizə daha ətraflı məlumat verin. Gün ərzində tərəfimizdən 5-7 minədək zəng cavablandırılır. Lakin əfsuslar olsun ki, bu zənglərin böyük əksəriyyətini əsassız zənglər təşkil edir. Əsassız zənglərlə bağlı bəs hansı addımlar atılır? Tərəfimizdən mütəmadi olaraq zənglərin monitoringi və təhlili aparılır və təhlillər nəticəsində ən çox 112-yə zəng edən, özü də əsassız zəng edən nömrələr müəyyən olunur. Növbəti mərhələdə həmin nömrələrə tərəfimizdən geri zəng olunur və vətəndaşlarla müvafiq izah edici söhbətlər aparılır. Çox sağ olun, Əsmər xanım. Təşəkkür edirik. Bəli, bugün Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinin 18 yaşı tamam olur və biz də onlara işlərində uğurlar arzuluyuruq. Hələ ki, bizim sizə çatdırmaq istədiklərimiz bu qədərdir. Buyurun, söz yenidən sizdədir. Hörmətli tamaşaçılar, Fövqəladə Hallar Nazirliyinin çağrı mərkəzindən bizimlə birbaşa bağlantıda əməkdaşımız Ayşən Cümüşüdova idi. Və sonda 051-511-1956 ASTV xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklifi, iradlarınız barədə WhatsApp və Telegramdan bizə məlumat verə bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Belə hörmətli tamaşaçılar, ASTV Xəbərin saat 10 olan buraxılışını təqdim etdik. Diqqətiniz üçün təşəkkürlər. ASTV Xəbərin saat 12 olan buraxılışında görüşmək ümidi ilə salamat qalın.